Bəzən sürücülərin diqqətsizliyi və ehtiyatsızlığı səbəbindən sürücülük vəsiqəsi və avtomobilin texniki pasportunun itirilməsi halı baş verir. Bəs bu sənədləri yenidən necə bərpa etmək olar? Bu haqda əksər sürücülərin məlumatı olsa da, xəbərdar olmayanlar da var. Sürücülük vəsiqəsi itirilən zaman onu bərpa eləmək üçün hara müraciət etmək lazımdır? Vallahi mən bilmirəm, mən burada yaşamıyorum, bilmirəm. Bilmirəm. Çünki mən heç vaxt itirmirəm vəsiqəni. Qoruyub saxlayıram. Yox, heç bu yaşımda itirməmişəm. Özü 30 il şoför işləmişəm, itirməmişəm, xeyr. Mən yeşimi texnik pasport itirməmişəm. Sənədləri mənim şu üstümdə olub, zamoqlu cibdə saxlayıram ki, itməsin. Bərpa eləməkdən imtər gərək rayon qayısına müraciətliysən ərzi ilə. Ərzi ilə müraciətliysən dublikatını çıxardıb bir neçə aydan verirlər. Başıma gəlməyib, amma elə bil ki, siz deyən vəsiqələr itərsə, əvvəlcə dövlət yol polisinə müraciət eləmək lazımdır. Yəni, diqqət deyəm, texniki pasport deyəm, nə bilim, prava deyəm, onlar həmçə üstümün olur, itirməmişəm. Yəqin ki, onu da itirirsən, qayıyaca da müraciət eləmək lazımdır. Sürücülük vəsiqəsi və avtomobilin texniki pasportunun bərpa edilməsi ilə əlaqədar olaraq Şəki Regional Qeydiyyat İmtihan və Texniki Baxış Şöbəsinə ay ərzində 1-2 müraciət daxil olur. Sürücülər sürücülük vəsiqəsi və ya qeydiyyat şahidnaməsinin itməsi ilə əlaqədar ərzə ilə Qeydiyyat İmtihan və Texniki Baxış Şöbəsinə müraciət edirlər. Bundan sonra Baş Dövlət Yol Polis İdarəsinin Mərkəzi Məlumat Xidməti bazasında yoxlamadan keçdikdən sonra yeni sürücü vəsiqəsi və ya qeydiyyat şahidnaməsi ilə təmin edilir. Bunun üçün sürücü vəsiqəsi üçün 18 manat, qeydiyyat şahidnaməsi üçün 17 manat dövlət rüsumu ödənilir. Sürücülük vəsiqəsi itdiyi halda onun dublikatını almaq üçün sürücü yaşadığı ərazi üzrə Dövlət Yol Polisindən və Baş Dövlət Yol Polisi İdarəsinin qeydiyyat imtihan məntəqəsində sürücülük hüququndan məhrum olunub-olunmama barədə arayış, sürücülərin tibbi müayinə mərkəzindən keçmək haqqında tibbi arayış və şəxsiyyət vəsiqəsini təqdim etməlidir. Qeyd edək ki, sürücülük vəsiqəsi və texniki pasportun itirilməsinə görə heç bir cərimə nəzərdə tutulmur. Yeni vəsiqələr və texpasportlar 10 iş günü ərzində verilir.